Hansı bir il yarım müddətində yeriyə bilməyəcəm, gezmə məhdudiyyəti olacaq. Və bu zaman ərzində də mənim bu dəqiqə yaşadığım yer bu səhhətimə heç uyğun deyil. Çünki 7-ci mərtəbədə qaldım və 7 mərtəbədən aşağıya düşənə kimi 4 nəfər, 5 nəfər məni götürür kolyaskada. Bu həm mənim üçün çox əziyyət olur, həm məni düşürən insanlar üçün çox əziyyət olur. Yıl yanvarın 9-unda müddətli hərbi xidmətə yollandım. Sentyabrın 27-sinə kimi normal hər şey yolunda xidmətimi edirdim və sentyabrın 27-si müharibə başlandı. 3 gün müharibədə oldum. Sentyabrın 27-sinə, sentyabrın 30-una kimi. Sentyabrın 30-u günü yaralandım. Səhər vaxtı idi. Sığınacağın yanında olarkən yaralı əskər yoldaşlarıma və komandirimə kömək etmək istəyən zaman yaralandım. Hərbi tibbi yardım gəlib məni götürüb Bərdə xəstəxanasına apardı və Bərdə xəstəxanasından sonra isə Gəncə Beynəlxalq xəstəxanasına köçürüldüm və Gəncə Beynəlxalq xəstəxanasında gecə vaxtı gözümü açdım və bu zaman yaralarımı gördüm və sağ ayağımda, sol ayağımda və qollarımda sınıqlar var idi. Çənə sümüyündə böyük bir defekt var idi. Sağ tərəfdən az sol tərəfə kimi sümük yox idi. Da Vinci xəstəxanasına gedib çənə əməliyyatını keçirdim və bundan sonra isə müvəqqəti olaraq məzuniyyətə buraxıldım. Yaralarımın sağalması ilə bağlı və növbəti əməliyyata hazırlaşa bilməyim üçün. 3 ədəd əməliyyatım qalıb. İndiyə kimi əməliyyatda olur və 3 ədəd əməliyyatım qalıb sağ ayağımda baldır nahiyəsində harada 8-10 cm-lik sümük defekti var. Sümük uzatma əməliyyatı olacaq. Bundan sonra məzuniyyət yenidən yəqin ki veriləcək və ev şəraitində qalmalı olacaq. Demirəm ki, kimsə yəni mənə bir ev versin. Demək istədiyim odur ki, sadəcə olaraq ilkin ödənişdə biraz gözəkdə olunsun və birazcık daha geniş və yəni liftdən minib çıxmağı daha rahat olan bir ev olsun. Və aylıq da ödəniş nədirsə, onu ödəyə. Bu dəqiqə kirayədə qalıram. Kirayəyə verdiyim ödənişi hər hansısa bir mənzilə biləcəm ki, bir müddətdən sonra bu ev artıq mənimdir. Onu ödəyərdim. Əsgərdən qaydandan sonra isə gəlib oxuyub, hazırlaşıb, yenidən universitetə daxil olmaq istəyirdim. İndi inşallah sağaldıqdan sonra yenidən bu fikrimin üstündəyəm, bu fikrimi yenidən reallaşdıracağam yəni.